Abşeron Xızı Regional Təhsil İdarəsinin tabiliyində olan Körpələrev Uşaq Bağçalarında 31 dekabr Dünya Azərbaycanlılarının Həmrəylik Günü, Yeni İl Bayramı münasibəti ilə silsilə tədbirlər davam etdirilir. Növbəti belə tədbir Sumqayçər 48 nömrəli Körpələrev Uşaq Bağçasında keçirilib. Təşkil olunan tədbir möhtəşəm anlarla yadda qalıb. Vüsalə Qədəşovanın rəhbəri olduğu Körpələrev Uşaq Bağçasında əlamətdar günlər mütəmadi olaraq təşkil olunur. Əlbəttə bu anlar körpələrin yaddaşında silinməz izlər qoyur. Şənlikdə uşaqlar tapmacalar tapıb, şeirlər söyləyib, mahnılar oxuyub, rəqslər ediblər. Əlvan Küknar ağacı ətrafında dövrə vurublar. Bayramlara həsr olmuş maraqlı kompozisiyalar nümayiş olunub. Bildirək ki, hər il dekabr ayının son gününün Dünya Azərbaycanlılarının Həmrəylik Günü kimi qeyd olunması, taleyin gərdişi üzündən dünyanın müxtəlif ölkələrinə səpələnmiş soydaşlarımızın tarixi vətənlə, müstəqil Azərbaycanla əlaqələrinin möhkəmlənməsinə, həmçinin onların bir-birləri ilə sıx ünsiyyət qurmalarına, milli mənəvi dəyərlərimizin, ənənələrimizin qorunub saxlanılmasına xidmət edir. Həmrəylik bayramı ilk növbədə Azərbaycançılıq ideologiyasına söykənir. Son illərdə bu ideologiya müstəqil Azərbaycanın çiçəklənməsinə və dünya Azərbaycanlılarının özünə dərkinə təkan verən güclü bir amilə çevrilib. Azərbaycançılıq ideologiyası ətrafında birləşən hər bir soydaşımız, harada yaşamasından asılı olmayaraq, ana vətənin inkişafına, onun dünya birliyində layiqli yer tutmasına və tanınmasına, mədəniyyətimizin təbliğinə, ölkəmizlə bağlı həqiqətlərin beynəlxalq ictimaiyyətə obyektiv şəkildə çatdırılmasına töhfə verməyi özünün mənəvi borcu sayır. Dünya Azərbaycanlılarının Həmrəylik Günü, Azərbaycan millətinin birlik şüarının simvolik günüdür. Bu bayram dünyanın 70-dən çox ölkəsində yaşayan 50 milyondan artıq Azərbaycanlılarla əlaqələr qurmaq, onlar arasında birlik və həmrəylik yaratmaq işində mühüm rol oynayır. Dünya Azərbaycanlılarının Həmrəylik Gününün qeyd edilməsi bütün dünya Azərbaycanlıları tərəfindən artıq bir zərurətə və mənəvi ehtiyaca çevrilib. Şəmsdan Fikrətli, Elbrus İsmailov, Dünya TV.